Fə dağların iki dağların arasında yatan bir gözəl şəhər var idi bir vaxtlar. İndi həmin şəhərin yanmış qalıqları. Vah. Küsmüş, bezmiş, yorulmuş şəhərin qalıqları. Gözləyə gözləyə. Öz vətəndaşlarını, öz insanlarını, evlərinin hamısının sahiblərini 27 il gözlədi. Küsdü, bezdi. Yoruldu. Amma o gözəlliyi, o vətənin o əsil ili var, vətənliyi var. Bu iki dağların arasında yatan yatmış bir sakit şəhər. Xarabaya çevrilmiş bir şəhərdə doğma bir vətən yeri var. Növbəti bir vandalın, vandalizmin qurbanı olan şəhər. Bax bura. Cəlbəzərin demək olar ki mərkəz hissələrindən biridir. Bax. Daş-daşın içində qalmış hissəcə məsəl mənasında.